Xal qazandı. Çox vacib. Yəni Sumqayıtın əvvəlki oyununa baxmışdıq. Bakı ilə hansı ki çox yaxşı təsir bağışlamışdı. Çoxlu sayda qol epizodları olmuşdu. Çox təhlükəli idilər. Rəqs hücumlarda. Əlbəttə ki, bunlar hazırlaşmışdı. Birinci ilk hissə doğrudan düz edir. Cənab Rab daha yaxşı oynadı. Amma ikinci hissə iki dəyişiklik birbaşa etdi. İstər istəməz qabağda ümidi arxada resim öndə öndə resim getdilər. Hardasa istədiyimiz kimi topla çıxmağa qoymadılar. Amma belə get-gedə oyun məlumat ki yavaş-yavaş istədiyimiz kimi alındı. Əlbəttə ki, öz imkanımızı gözləyirdik. Və sona yaxın əlbəttə ki, 2-0-dan sonra futbolçular daha rahat oynamağa başladılar. Onda elə, yəni çox təhlükəli komandadır. Əlbəttə ki, öz oyun sistemi var. Öz çox sürətli atakaları var, hücumları var. Bununla baxmayaraq, uşaqlar sona kimi yaxşı mübarizə apardılar. Yaxşı qələbə qazandıq bugün. Əlbəttə ki, bu qələbəni bugün arxada qoyub önümüzdə daha vacib oyunlar gözləyir. Hər oyundan oyuna biz daha ciddi olmalıyıq və